Döyüşün ikinci mərhələsi başlayacaq. Naxçıvandan İrəvanın vurulması, Zülfüqarov açıqladı. Ermənistan Kollektiv Təhlükəsizlik Müqaviləsi Təşkilatını bu məsələyə qatmağa çalışacaq. Çünki Azərbaycanla təkbətək döyüşlərdə məqlubiyyətdən başqa şansları yoxdur. Konkret az xəbər verir ki, bu fikirləri Azərbaycanın keçmiş Xarici İşlər Naziri Tofiq Zülfüqarov deyib. Sabiq diplomat Ermənistan və Azərbaycan arasında döyüşlərin ikinci mərhələsinin başlayacağını istisna etməyib. İkinci döyüş mərhələsinə, yəni iki ölkənin bütün sərhəd boyu geniş miqyaslı əməliyyatlar mərhələsinə hazır olmalıyıq. Dünən yazdığım Ermənistanın Gəncəyə raket zərbəsinə cavab olaraq Naxçıvandan İrəvandakı Müdafiə Nazirliyinin binasına zərbə vurulmalıdır. Fikrim bəyənilməklə yanaşı KTMT-nin buna reaksiyası ilə bağlı suallar da verildi. Bu məsələlərlə əlaqədar bir neçə məqamı qeyd etmək istərdim. Birincisi, Ermənistan KTMT-ni bu məsələyə qatmağa çalışacaq. Çünki Azərbaycanla təkbətək döyüşlərdə məğlubiyyətdən başqa şansları yoxdur. İkincisi, Rusiya silahlı qüvvələrinin birbaşa müdaxiləsi və ya şərti təmas xəttində vəziyyətin dondurulmasına imkan verəcək. Üçüncüsü, KTMT nizamnaməsinə görə silahlı qüvvələrin istifadəsinə dair qərar müzakirə prosedurundan sonra verilir. Bu prosedurun gizli şəkildə aparılması ermənilərin mənafeyinə uyğundur, çünki heç bir iştirakçı ölkənin ictimaiyyəti ermənilərin məntiqsiz fikirləri üçün əskərlərinin ölümünü qəbul etməyəcək. Dördüncüsü, bu səbəbdən Azərbaycan ilk növbədə yalnız Rusiyada deyil, digər ölkələrdə də media məkanında bu məsələnin ictimai müzakirəsinə başlamalıdır. Beşincisi, belə bir müzakirəyə başlamağımızın səbəbi Azərbaycan Prezidentinin ayrı-ayrı dövlətlərin başçılarına mövcud vəziyyətlə bağlı mövqeyimizi əks etdirən açıq mesajı ola bilər. Altıncısı, ermənilərin təxribatlarına cavab olaraq obyektiv nəzarət məlumatları təqdim edərək düşmən atıcılarının yerləşdirilməsi və sahələri barədə ictimaiyyətə məlumat verilməlidir. Yedincisi, hər iki dövlətin ərazisindəki döyüş əməliyyatları zonasının genişləndirilməsi düşmən qüvvələrinin parçalanmasını təmin edəcək ki, bu da onu ordumuzun hücum istiqamətlərinə cəmləşmə imkanından məhrum edəcək. Dəyərli izləyicilər, bir videonun da sonuna gəldik. Bizi izlədiyiniz üçün sizlərə təşəkkür edirik. Qarabağ bizimdir, Qarabağ Azərbaycandır. Yaşasın qəhrəman ordumuz, yaşasın Azərbaycan.